Azərbaycan Respublikasında koronavirus infeksiyasına 147 yeni yoluxma faktı qeydə alınıb, 236 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Azadqadın aza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 4 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 28242 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 19939 nəfər müalicə olunaraq sağalıb, 376 nəfər vəfat edib, 7927 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Qeyd edək ki, bu azalma ilə əlaqədar yumşalmalar olacağı gözlənilir.